arasına çevrilir. Dağlar diyarı çok zengin flora faunasına göre canlı təbiət muzeyidir. İnsanları bura keçib gətirən də bu füsunkar gözəllik və bir də bədənə güc, qüvvət, sağlamlıq və ruhu cümrahlıq bəxş edən ab-havadır. Qızının bulaqları əsl şəfa ocağıdır. Qızının havası isə əsl möcüzədir. Burada Xəzərdən gələn bol oksigenli dəniz havası ilə dağlardan əsən dağ havası, Quba Xaçmaz bağlarından, Şabran meşələrindən gələn bağ havası, Şirvan illərindən axıb gələn çöl havası ilə qovuşub, insana əlahiddə cümrahlıq, şövq və şəfqət bəxş edir. Qızı dağları. Onun seyrindən və seyrindən ayrılmaq olmur. Dağların hər yeri bir rəssamlıq sərgisidir. İlahi, orada neçə rəng, neçə lövhə, neçə mənzərə var. Burada təbiət təbibdir, memardır, şairdir, filosofdur. Burada təbiət bülbü sevgidir, ehtirasdır, ilhamdır və mehriban anadır. Ona görə Xızıda doğulan hər kəsin ürəyində Cəfər Cabbarlı, Mikail Müşfiq, Zeynəb Xanlarova, Cabir Novruz sənətində öz təcəssümünü tapmış Xızı havası, Xızı qüdsiyyəti var. Bura gələn hər kəs geriyə bu qüdsiyyət və bu hava ilə geri dönür. Bu təmiz, pak, ülvi və müqəddəs vətən havasıdır.